Orada da ha. Bazı da alıp simgini. Ama böyle Elvin'le biz hemşi məzələyirik öz aramızda. Elvin'le məzələyirik ama demezdim simicli. İndi düzəlib biraz, indi yaxşıdır. Qənaətli deyək. Qənaətli idi biraz əvvəl, o da indi yaxşıdır artıq. Yaxşı, bəs heç qənaətli olmayan kimdən çox pul xərcləyirsən? Ən çox pul xərcləyirəm. Həftə 8 mə-